Mənə deyir ki, rəisin muavini, sən prezident, prezident nağeyrətcək, gör prezident gəlib nağeyrəcək. Bu kadrlardan da aydın olur ki, Şamaxı rayon icra hakimiyyətinin başçısı müxtəlif rayonların icra hakimiyyətlərində keçirilən əməliyyatlardan heç də dərs çıxarmayıb. Əksinə, rayonda özbaşınalıqlar davam edir, sakinlər incidilir. 12-də çıxıb senin qabağını, icra hakimiyyətinin qabağını. Deyib ki, Şamaxın arvatları bir sənə şov verməyə gəl. Birin qadınına deyir ki, mən həkimişəm uşaq verim. Mən qardaşıma deyir ki, Şamaxıda kişi yoxdur. Qardaşım onun cavabını verdiyinə görə. Mənim qardaşımı şərif tutdururlar. Özümü qardaş ərzə yollayıram. Məni letriyatlar qabağımı kəsdi Şamaxı poçtunun qabağında. Şəkilləri var. Anamı sürəyirlər. Bax o arvada. Bütün hamısın. Üç tane qardaş qurban deyib bu torpaqda. O bacını sürəyirlər burada. Qapıza girirlər. Mən apara bilmiyəm. Atın qulağı özü eşit. Özümü asacam ora parçada. Heç kim sən heç kim aparmayacaq. Özümü yandıracaq. Bir dakika. Mən cənab prezident məni eşitsin. Eşit. Cənab prezident çıxardın buradan. Yok o dursunlar. O dursunlar gözləri görsün. Aç ki. Bu o kadar. Sana deyirəm de qulaq as. O kadar kuturum mu rəsmi abini. Cənab prezidentin dalıyla danışır. Bizi təhqir edir. And olsun Allah'a. Ana bacı koymur, uşaq koymur, hamısını döyür. Özümü öldürəcəm. Ona görə ki, Şamaxıda kişi yoxdur der icra hakimiyyəti. Gəlsin icra hakimiyyəti cavab versin. Cavab versin. A qardaş sən məni büyün düşürdün. Sabah düşürdün. Qubutum var. Böhtan atmıram and olsun Allah'a. Qorxmuram ehtiyatdan, ölümdən də qorxmuram. Haqqımı tələb eləyirəm Şamaxıda. Yaşamaq haqqımı. Pır istəmirəm, bar istəmirəm, əl vurma yaşayək. Şamaxı da ötürdü ha! Mən su verim, bak! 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 Mən su verim, bak!